Salam dəyərli izləyicilər. Bu gün sizlerle bu videoda Azərbaycan Respublikası Əlim və Təhsil Nazirliyinin ibtidai sinif müəllimləri üçün təşkil etdiyi onlayn sertifikasiya sınağında istifadə olunmuş riyaziyyat suallarının izahına baxacağıq. Birinci sualımızdan başlayaq. Birinci sualda deyilir ki: Bölən 15, qalıq 48 olarsa ən böyük bölənini tapın. Burda natamam qismət olduğu üçün artıq bilirik ki, bu qalıqlı bölmədir və biz qalıqlı bölmədə bölünəni tapmaq üçün böləni natamam qismətə vurub üzərinə qalıq əlavə edirik. Ancaq bizə burada qalıq verilmiyibdi. Biz bizə bölünənin ən böyük qiyməti lazımdır. Bölünənin ən böyük olması üçün onda qalıq ən böyük olmalıdır. Yəni 15-i 48-ə vurub üzerinə mümkün qədər böyük bir ədəd əlavə etsə, yəni qalıqda mümkün qədər böyük bir ədəd yazsaq, onda bölənənin də böyük qiymətini tapmış olarıq. Ancaq bilirik ki, qalıq böləndən həmişə kiçik olur. Bizdə bölən 15-dir. 15-dən kiçik natural, natural ədədlər 1-dən 14-ə qədər olan ədədlərdir. Yəni qalıq mümkün qalıqlar 1-dən 14-ə qədər olan bütün natural ədədlərdir. Bunlar çərəsində də ən böyüyü 14 olduğu üçün biz 15-i 48-ə vurub üzərinə 14 əlavə etməliyik. 15-i 48-ə vuraq, deməli 48-ə vuraq. 8 dəfə 5 40 0 4 yadda 8 12 60 720 var 720-nin üzərinə də 14 gələndə alınır 734. Yəni bölünənin ən böyük qiyməti 734 ola bilər. Cavabımız 734-dür. Keçək növbəti suala. 2-ci sual. Bizə deyir ki, hansı ədədi 10 minliklərə qədər yuvarlaqlaşdırdıqda azalır? Gəlin bütün variantları 10 minliklərə qədər yuvarlaqlaşdıraq. Deməli, birinci, ə, deməli, 639742 verilibdi. Deməli, 10 minliklər mərtəbəsində burada durur 3 üç rəqəmi. 3-ün sağında 9 dayanıbdı. 9 olduğu üçün yuvarlaqlaşdırma zamanı 3 1 vahid artır 4 olur. Və ə, yerdə qalan rəqəmlər sıfırlanır. 40 yazırıq oldu 640 min və 639742 özü idi. Yuvarlaqlaşıb 640 min oludu. Yəni artdı. Ona görə A variantında e, deməli azalmadığı üçün A variantı cavabımız deyil. Keçək B variantına. B variantında 10 minliklər mərtəbəsində 8 rəqəmi dayanır. 8 rəqəminin sağında deməli 2 rəqəmi dayanır. E, dedik ki 0 1 2 3 4 alanda e, qeyd etdiyimiz rəqəm artmayacaq ona görə 7 8 olduğu kimi qalır yerdə qalan rəqəmlərimiz sıfırlanır 4 0 yazırıq Əvvəltə ədədimiz 782580 idi. Ancaq indi oldu 780000. Yəni B variantında artıq yuvarlaqlaşmanın nəticəsində ədəd azaldı. Ona görə də B variantı bizim doğru cavabımızdır. Digər variantlara da baxa bilərik. Deməli 4-ün sağında 5 dayanıb 5 1 5 6 7 8 9 olanda 1 vahid artırdı. Ona görə də deməli yuvarlaqlaşdırıb yazacağıq deməli ə tutaqa yazaq deməli ə, 9 5 yerdə qalan rəqəmlər sıfırlanır 40 yazdık 950 min 950 min olduğu üçün bu da artdı C variantı deyil D variantına baxaq 10, 10 minliklər mərtəbəsində 0 dayanır 0-ın sağında 8-dir 8 olduğu üçün artacaq 3 0 olacaq 1. Yerdə qalan rəqəmlər sıfırlanır. Y yəni nəticədə yenə cavabımız ədədimiz artdı, azalmadı. E variantında isə 9, onluqlar mərtəbəsində və sağında 6 dayanıb 6 9-u 1 vahid artırdığı üçün bu olacaq hətta 9-dan da 1 onluq 2-nin üzərinə keçəcək və 300 min, yəni burada da ədədimiz artdı. Deməli, E variantı da deyil. Ancaq B variantı uyğun gəlir. 782 min yuvarlaqlaşdırdıq 10 minliklər mərtəbəsinə qədər. Deməli, oldu 780 min, yəni azaldı. Keçək deməli növbəti suala. 3-cü sual. 3-cü sualda bizə deyir ki, 7 milyon 88502 ədədinin mərtəbə toplananlarının cəmi şəklində göstərin. Deməli biz bilirik ki, mərtəbə toplananların cəmi şəklində iki formada göstərə bilərik. Birinci, deməli yazılış belədir. Deməli, burada 2 tählikli, 0 onluq, 5 yüzlük, 8 minlik, digər 8 onminlik, 0 deməli oldu 100 minlik 7 isə milyon. Yəni yazacağıq 7 milyon. Milyonun sonunda 6 sıfır var deməli 7 milyon üstəgələk deməli 100 minliklər mərtəbəsində rəqəm olmadığı üçün heç nə yazmırıq. Ə, deməli 10 minliklər mərtəbəsində 8 durur. 8-i yazacağıq 10 minliklər mərtəbəsində olduğu üçün olacaq 80 min. 80 min üstəgələk deməli digər 8 minlikdə durub 8 min üstəgəl 5 durub yüzlükdə 500 0 onluqdadır, yenə yazmırıq. 2 də tənlikdə durub 2. 1-ci yazılış belədir. 2-ci yazılışda ola bilər belə versin. 7 * 1 milyon ^ 8 * deməli 10000 ^ 8 * 100 ^ 2 * 1. Ancaq bizdə ə, deməli sınaq imtahanında birinci formada vermişdi. Yəni cavabımız ə, birdə olduğu kimi idi. Deməli keçək indi növbəti suala. Deməli 4-cü sualda deyir 47 yüzlük, 2 onluq, 7 təklik hansı ədədə uyğundur? 47 yüzlük deyirsə 47-ni vururuq 100-ə. Sütuna gəlirik. Deməli 2-ni vururuq 10-a, 2 onluqdur. 7 də təklikdə 7-ni vururuq 1-ə. Deməli 4700 * 20 = 7. Bu da bizə verir 4727. Deməli burada oldu cavabımız 4727. 5-ci suala baxaq. 5-ci sualda deyir ki, üç ardıcıl tək natural ədədin cəmi 177-dir ədətlərdən ən böyüyünün təkliklər mərtəbəsində hansı rəqəm dayanmışdır? 3 ardıcıl tək də desə, 3 ardıcıl cüt də desə, biz bura tam hissa modeli quracağıq bu məsələdə və model hər ikisində eynidir. Ardıcıl tək, ardıcıl cütdə modellərimiz eyni olur. Modeli deməli belə qururuq. Birinci ədəd, ikinci ədəd, üçüncü ədəd hər birinə bir kiçik kvadrat çəkirik və ə, ardıcıl tək ardıcıl eləcə də ardıcıl cüt natural ədədlər bir-birlərindən 2 vahid fərqlənirlər. Yəni 2, 4, 6, 8, 2, 2 artır. 3, 5, 7, 9, 11 hamsa 2, 2 artır. Ona görə birinci ədəddə olduğu kimi saxlayıram. İkinci ədəddə modelin üzərinə deməli bir kvadratın üzərinə 2 əlavə edirəm. Üçüncü ədəddə isə 2 dənə 2 əlavə etməli oluram. Ə, hər sonrakı özündən əvvəlkindən 2 vahid çoxdur. Və cəmi bizə 177 verir. Modeli həll eləyəndə ilk öncə olaraq bu 3 dənə ki 177-dən çıxmalıyıq. 177-dən deməli 3 dənə 26 ilə çıxanda 171. Daha sonra 3 kiçik kvadrat olduğu üçün 171-i 3 kiçik kvadratə, yəni 3-ə bölürük. Deməli 5 dəfə 15, 20, 57 verir. Deməli 1 kiçik kvadratın qiyməti bizdə 57-dir. Onda bizim birinci ədədimiz 57-dir. İkinci ədəd 57-nin üstə 2 gələndə 59'dur. Üçüncü ədəd isə 59-un da üzərinə 2 gəlsək 61-dir. Həqiqətən də 57, 59 və 61 ədədlərinin cəmi bizdə həm ardıcıl təkdilər, həm də cəmləri bizə həqiqətən də deməli 177 verir. İndi e, bizə görə sualda nə istəyir? Deyir, ədədlərdən ən böyüyünün təkliklər mərtəbəsində hansı rəqəm dayanmışdır. Bu ədədlərdən ən böyüyü 61-dir. Deməli bu ədədlərdən ən böyüyü 61-dir. 61-in də təkliklər mərtəbəsində təklik ən sonuncu deməli mərtəbəmizdir, 1-dir. Təkliklər mərtəbəsində 1 dayanmışdır. Deməli cavabımız oldu. 1. Keçək 6-cı suala. Üçbucağın birinci bucağı düzbucaqdır. İkinci bucağı 62 dərəcədir. Deməli, birinci bucağı düzbucaqdır, ikinci bucağı 62-dir. Düzbucaqda bilirik ki 90 dərəcədir. Üçbucağın da daxili bucaqlarının cəmi 180-dir. Yəni üçüncü bucağı tapmaq üçün biz 180 dərəcədən digər iki bucağın cəmini çıxmalıyıq. İlk öncə 90-la 62-ni topluyuruq. Bu bizə verir ki 15 152. İndi 180-dən də 152-ni çıxardırıq. Bu da bizə verəcək 28 dərəcə. Deməli ə cavabımız olacaq 28 dərəcə. 3-cü bucağımızın qiyməti 28 dərəcədir. Keçək indi növbəti suala. 7-ci sual. Tutumu 2 litr olan boş qaba əvvəl 375 ml, sonra 640 ml su tökdülər. Qabın tam dolması üçün daha nə qədər su tökülməlidir? Deməli, qabın tutumu 2 litrdir. 2 litrdə biz bilirik ki, 1 litr 1000 ml olduğu üçün 2-ni vuracağıq 1000-ə. Yəni 2000 ml. 2000 ml. Əvvəlcə 375, daha sonra 640 ml su töküblərsə, ə, daha nə qədər su lazım olduğunu tapmaq üçün biz 640-la 375-i toplayıb 2000 ə 2000 millitrdən çıxmalıyıq. Deməli 640-ın üzərinə gələcək 375 bizə verir 5 11. 1 yazırıq. 1 yadda, 9 1 də yadda 10. 1015 ml. İndi 2000-dən də 2000-dən də çıxacağıq 1015-i. Ondan 5 çıxırıq 5, 9-dan 1 çıxırıq. Deməli 8 9 985 ml. Deməli cavabımız oldu 985 ml. Keçək indi növbəti suala. 8-ci sual. Deyil de, ifadədə a-nın ifadəsində a-nın 2-misini tapın. Deməli biz bu verilmiş ifadədən birinci a-nı tapmalıyıq birinci ifadəmizdən. Həmin bu ifadədə də a-nın qiymətindən istifadə edərək a-nın 2-misini tapacağıq. İndi a-nı tapaq, deməli a-mız bərabər a, bərab a üstəgəl 1236-nı 2-yə vuracağıq. Deməli 2 1 yadda 7 272. 548. Aynən 272-nin cəm 548 verir. İndi a-nı tapmaq üçün toplananlardan biri tapmaq üçün də cəmdən digər toplanı çıxmaq lazımdır. 548-dən də 272-ni çıxırıq. 8-dən 2 çıxırıq 6. 14-dən deməli 7 çıxanda 7, 1 onluğu verdik, 4-dən də 2 çıxanda 276. Deməli a'mız oldu 276. Biz də a'nın 2 mislini istəyirik. 276-nı da 2-yə vururuq. Deməli 2 1 yadda, 5 1 də yadda 552. Deməli a'nın 2 misli oldu 552. Cavabımız 552-dir. Keçə indi növbəti suala. Deməli, növbəti sualımız 9-cu sualdır. 9-cu sualda ə, deməli hesablamadır. Sadəcə hesablama əməllərinin ardıcıllığına görə hesablamanı yerinə yetirməliyik. Bilirik ki, birinci mötərizənin içərisi hesablanır. Mötərizənin içərisini ilk öncə hesablayaq. Yəni mötərizədə vurma, bölmə olduğu üçün ilk öncə 3045-i 5-ə bölürük. 3045-i Deməli, bölək 5-ə 6 dəfə 30, 4 5. 2 rəqəm endirdik. 50 yazırıq. 45-in içində 5 9 dəfə 45 0 verdi. Deməli, bölmə əməlinin nəticəsi oldu 609. İndi 609-un üzərinə 2096 gəlməli. Deməli, toplayaq 2096 ilə. 5 ə, 0 1 yatdı. 7 2 2705. Deməli 609-nu 2096-nı topladıq və nəticə bizə verdi 2705. İndi isə e, mötərizənin kənarında bölmə əməli var. 426-nı 3-ə bölməliyik. 426-nı 3-ə bölək. Deməli 1 dəfə 3. 12-nin içində 4 dəfə 12 altının içərisində də yerləşəcək 2 dəfə. Deməli 142. Digər bölməni də yerinə yetirdik, 142 oldu. Artıq almışıq, deməli 130987 - 2705 - 142. E, toplama çıxma bilirik ki, yazıldığı ardıcıllıqla yerinə yetirilir. İndi sadəcə çıxacağı bir-birindən var siləyək. Deməli, indi altı-altıya çıxaq. 130987-dən 2705-i çıxırıq. 2 8 2 8 verir. 2 1. Buradan da 142-ni çıxırıq. 0 4 1 8 12 128140. Deməli, bizim cavabımız oldu 128140. İndi keçək 10-cu suala. 10-cu sualda tənlik verib, tənliyi həll etməliyik. İlk öncə tənlikdə bir az sadələşdirmə aparmalıyıq. Mötərzəmiz var, mötərzənin içərisini hesablayacağıq. Deməli, 4565-i mötərzədə bölmə əməlinə yerinə yetirib, 5-ə böləyik. 9 dəfə 45. 6-nın içərisində 1 dəfə, 15-in içərisində 3 dəfə. Deməli 913 oldu. Deməli bu bölmə məlumumuz 913-dür. İndi 913-dən də 379-u çıxaq. 379-u çıxaq. 13-dən deməli 9 çıxırıq. 4 dəfə, 17. 3, 8-dən 35. 534. Deməli 379-u çıxanda biz burada aldıq 534. İndi yazdaq deməli x - 5678 / 534 = 3862. Bunu da həll eləyəndə geriyə doğru, yəni həll eləyə bilərik, yəni toplamasa çıxa bilərik, çıxmasa topla bilərik. Yəni x-i tapmaq üçün biz 3862-dən ilk öncə 534-ü çıxacaq, daha sonra 5678-lə də toplayacaq. Deməli çıxaq 3862-dən 534 çıxırıq. 12-dən 4, 8. 5-dən 3, 2. 8-dən 5, 3. Bu da bizə verir 3328. 3328-lə də 5678 yazaq. Deməli, bərabər 3328 / 5678. 5678-i toplayaq. 6 bir yadda, 0 bir yadda, 0 bir yadda, 8 9. Oldu 906. Bərabər 906. Deməli, cavabımız 906 oldu. Keçək 11-ci suala. 11-ci sual həm tənlikdir, həm də ölçü vahidlərindən bağlılığı var. Bizdə deməli tənliyi həll etmək üçün birinci onları eyni ölçü vahidinə çevirməliyik. Çevirəndə ən kiçiy ölçü vahidinə gətiririk. Ən kiçiyimiz isə metrdir. 5 kilometrimiz 5000 metrdir. 720 metr də varsa, bu olur 5000 deməli 5752 metr - x = 4389 metr. Artıq eyni ölçü vahidindədir. X burada çıxlandı. Çıxlanı tapmaq üçün biz azalandan 5752-dən fərqi çıxmalıyıq. 4389-u çıxırıq. Deməli 12-dən 9 çıxanda 3, 14-dən 8 çıxanda 6, 6-dan 3 çıxırıq 3 5-dən də 4 çıxırıq, olur 1. 1000 deməli 363 metr. Oldu, cavabımız 1363 metr. 12-ci suala baxaq. 12-ci sualda bizə A və B-nin ifadəsini veribdi. Biz A-nı və B-ni tapıb daha sonra hesablamanı yerinə yetirməliyik. Ağı tapmazsa ilk öncə 2345-i biz 5-ə bölürük. Deməli 2345-i bölək 5-ə. 4 dəfə 20, 34-ün içərisində 6 dəfə 30, 45-in içərisində də 9 dəfə. Deməli aldıq 469. 469-dan da 234-ü çıxırıq. Deməli 5 3 2 235. Deməli 235 oldu A-nın qiyməti. İndi B-ni tapaq. B-ni tapmaq üçün sadəcə 9084-dən 8760 çıxılmalıdır. 4 2 3 İndi 324. 324 də oldu B-nin qiyməti. İndi biz toplayıb, A ilə B-ni toplayıb 109-u çıxırıq. 235-in üzərinə 324 gəlir, 109 çıxılmalıdır. Deməli, ilk ikisini toplayaq. 9 5 5. 559. 109 da çıxanda deməli 0 5 4. 450 alınır. Deməli, cavabımız oldu 450. Keçək indi növbəti suala. 13-cü sual. 13-cü sualda bizə deyir ki, e, deməli 18 53 47 x 21 62 ədədlər qrupunda ən böyük fərq 59 olarsa x-i tapın. Deməli biz bilirik ki, bu statistika ilə aid sualdır. E, deməli e, ən böyük fərqi tapmaq üçün e, məlumatlar sırasındakı ən böyük ədəddən ən kiçiyədədi çıxmalıyıq. İndi ilk öncə belə edirik. Bu bunun variantlar əsasında yoxlamaq daha məntiqə uyğundur. Variantları qoyaq. Məsələn, bir qoysaq, burada ən kiçiyə rəqəm 1 olar. Ən böyüyə də 62. Onda 62-dən 1 çıxsaq, 61 bizdə ən böyük fərq yaranar. 3 qoysaq, 3 qoysaq, deməli x-in yerinə 3 qoyanda ən kiçiy ədədimiz 3, ən böyüyə də 62 olar. Deməli, 3 qoyanda ən kiçik ədəd 3 ən böyüyədədsə, deməli 63 olar. 62 olar daha doğrusu. 62. Artıq ən böyük fərqi tapmaq üçün 62-dən, yəni ən böyük ədəddən ən kiçik ədədi çıxırıq. Onda alınır 59. Deməli, 3 qoyanda ə, məlumatımız ə, deməli, ə, məlumatlar sırasına uygun verilmiş ən böyük fərq doğru olur, 59 olur. Yəni cavabımız B olur.